Azərbaycanın şəxsiyyətinə salam. 2020-ci il müharibə qalibiyyət. 2021-ci il və biz artıq işğaldan azad olunmuş ərazilərə qayıdış barədə düşünürük. Bəlli olur ki, 2010-cu ildə bu barədə də düşünənlər var idi. Hələ bu azmış kimi kitabda yazılmışdı. Nazim Müzəffərli və Eldar İsmailovun Azərbaycanın post-konflikt ərazilərinin bərpası konseptual əsaslar kitabı 2010-cu ildə işıq üzü görüb. Və bu kitabı oxuyanda, əsas tezislərlə tanış olanda bəlli olur ki, artıq 2010-cu ildə böyük qayıdışın nə olduğunu bilənlər var idi. Ona görə də məhz bu istiqamətdə danışma niyyətimiz var, böyük qayıdışla bağlı. Professor Nazim Müzəffərli bugün real intervizada. Nazim əm, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Dərhal soruşmaq istəyirəm, 2010-cu ildə xəbəriniz var idi ki, biz qayıdacaq? Əlbəttə. Çünki kitabda elə yazılıb ki... Əlbəttə. Mən açığın desəm, mən heç vaxt bütün bu 10 illiklər boyu bir saniyə də olsa, bir dəqiqə də olsa heç vaxt şübhə eləməmişəm ki, Azərbaycan nə vaxtsa o torpaqları geri qaytardı. Mən bütün bu illər ərzində həmişə bədənimin bütün hüceyrələri ilə inanmışam ki, biz geri qaydacaq və bəlkə 100 dəfələrlə evdə, ailədə, dost yoldaşın yanında demişəm ki, Azərbaycan əlbəttə öz torpaqlarını azad eləyəcək. Ola bilər ki, mən görməyəm. Ola bilər ki, məndən sonra övladlarım görsün. Ola bilər ki, onlar da görməsin, onların övladları görsün. Amma əvvəl-axır bu baş verəcək. Tarixin qanunları var da, o qanunlar pozula bilməz, o qanunlar icra olunmalıdır, yerinə yetirilməlidir. 10 il əvvəl bu kitabı yazdınız və kitabda çox maraqlı məqamlar var ki, mən düzdür, o kitabın hamısını, çox böyük kitabdır və o ilə bağlı hər səhifəsinə toxuna bilməsən. Amma ümumi strategiyasına toxunmaq istəyirəm ki, kitab yazıldı və kitabda yazılanlar böyük qayıdış planında öz əksini tapdı. Siz birdən-birə mənə elə gəlir ki, burada hansı bir öncə görənlik var idi, yoxsa bu sırf elmə, məntiqə, tarixə əsaslanmış məqamlar idi? Təbii ki, elə şeylər var ki, onlar məntiqə əsaslanır və elmin məntiqin yolu birdir. Çox sadə desək, bəsit desək, yəni təxminən onu oxşuyur ki, yolun çəkiləcəyi ərazini minalardan təmizləməmiş asfalt ora qoymazlar. Yəni, bu bir məntiq var. Amma əlbəttə, bu nöqtəyi nəzərdən ola bilər ki, üstə düşmələr olsun. Amma fərqlər çox böyükdür. Biz, istənilən bu tipli kitab fərzlər üzərində yazılır. Biz fərz eləmişdik ki, Qarabağ danışıqlar yolu ilə azad olunur və azad olunan ərazi Dağlıq Qarabağ, keçmiş Dağlıq Qarabağ, Allah sənə şükür. Keçmiş Dağlıq Qarabağ ərazisi ətrafındakı 7 rayondan ibarətdir. Biz o rayonların bərpası haqqında düşünürdük o vaxtlar. İndi daha böyük ərazinin bərpa olunması lazımdır. Və ərazinin sadəcə fiziki böyüklüyündən getmir söhbət. Bu kommunikasiyaların dəyişməsi deməkdir, gediş-gəlişin dəyişməsi deməkdir, məskunlaşmanın dəyişməsi deməkdir. Tamamilə başqa bir mənzərədir. İkincisi, biz o vaxt fərz eləmişdik ki, bu torpaqlar danışıqlar yolu ilə azad olunacaq. Amma indi savaş yolu ilə, hərb yolu ilə azad olundu və bu başqa bir mənzərə yaradır. Tamamilə başqa bir gerçəklik ortaya çıxarır. İndi artıq tutalım, biz Dağlıq Qarabağda yaşayan icmamızla, o da bizim bir icmamızdır, o icma ilə iqtisadi münasibətlərimizi necə quracağımız haqqında düşünmürük. O problemlər artıq yoxdur. Status problemi çox mürəkkəb məsələdir. Statusun indi siyasi cəhətdən bəlkə bilməm, o qədər də çətin görünmür. Bir ad qoyarsan ki, tutalım, muxtariyyət. Amma iqtisadi status çox mürəkkəbdir. Pul necə olsun, vergi necə olsun, bütün bu tip məsələlər. O məsələlər indi yoxdur. Və bu mənzərəni bir qədər də dəyişdirir. Əlbəttə, çox fərqli bir mənzərədir. Amma əgər o kitabda yazılanlardan hansısa, lap kiçik bir qismi belə, iki cümləsi, kiminsə karına gəlsə, dövlətimizə fayda versə, biz hesab eləyərik ki, deməli, biz boşuna yaşamamışıq, nəsə bir iş gördük. Kitabda yazılanlar və indiki reallıq, gedişat, düz, ümumi deyirsiniz, amma hər halda, məhz indiki gedişat sizə nəyi göstərir, nəyi deyir?
Hal hazırda bərpa işlerinin programlaştırılması sahesinde çok gergin iş gelir. Praktik surette bütün devlet kurumları, başta Prezident Administrasiyası ve Nazirlər Kabineti olmağı itibariyle bərpanın bu veya diğer cihetini planlaştırmak, programlaştırmakla məşğulurlar. Çok geniş tədqiqatlar aparılır. Elmi tədqiqatlar aparılır. Bir sıra praktik meseleler var ki, onların həlli mütləq elm yolu ile olmalıdır. Ve ümumiyyətcə burada elminin kənarında bir şey mümkün değil. Hatta indi belki o mövzulara toxunduq. Bərpa standartları mövzusu var. O da dəyişibindir. Bunlar hamısı elmə əsaslanır, bu məsələlərin həlli. O cümlədən və bəlkə birinci növbədə repatriasiya məsələləri də elmə əsaslanır. Birinci növbədə onu müəyyənləşdirmək lazımdır ki, kim qayıdır, nə qədər adam qayıdır, qayıdanlar kimdir? Peşəsi nədir, təhsili nədir, cinsi nədir, istəyi nədir, dövlətdən nə gözləyir? Bunlar hamısı öyrənilməlidir. Bundan ötürü hal-hazırda çox maraqlı tədqiqatlar aparılır. Bu tədqiqatlardan birini ADU Universitetində akademik və təhsil məsələləri üzrə işçi qrupun sifarişi əsasında aparılır. Böyük bir qrupdur, tədqiqat qrupu formalaşdırılıbdır. Müxtəlif elmi və təhsil müəssisələrindən yığılmış adamlardır. Orada silsilə sorğular gedir. Onlardan biri onlayn sorğudur ki, haqqında artıq bir neçə dəfə sizin efirdən də deyilibdir. Bir neçə gündür ki, birinci müsahibə sorğu başlayıbdır. Bunlar silsilədir və hamısı bir-birini tamamlayır. Cəmi 5 belə sorğu olacaq və bunların axırında bir analitik yazı hazırlanacaq. Repatriasiyanın effektiv təşkili adı ilə və o dövlətimizə təqdim olunacaq. Əgər kara gəlsə, deməli, faydalı bir iş görmüş olacaq və ümid varam ki, nə qədər də, hansı bir biçimdə də olsa, hər halda kara gələcək. Bu qəbildən olan işlər çox geniş aparılır bu saat. Şəhər salmayla əlaqədar çox ciddi tədqiqatlar aparılır. Qarabağın gələcək iqtisadiyyatı nədən ibarət olacaq? Çox ciddi tədqiqatlar aparılır. Və açığın deyim sizə ki, tamamilə innovativ tədqiqatlardır. Çünki yenidir. Sən sıfırdan bir iqtisadiyyat qurursan, o iqtisadiyyatın nədən ibarət olacağını gərək bugündən müəyyənləşdirəsən. Yeni Amerika açırıq. Tamamilə yeni bir dövlət. O ölkənin 5-də biri yenidən qurulur. Bu, balaca bir şey deyil. Əlbəttə, ənənəvi üsul yol budur ki, orada elə keçmişdə nə var idisə, onlar bərpa olunsun. Yuxarıda heyvandarlıq, aşağıda taxılçılıq falan. Amma dünya dəyişib artıq, hər şey başqa cürdür. Və bir də, bayaq dedim qayıdaraq buna, bir də bərpa standartları dəyişib. Hələ qayıdaq birbaşa, məqam. Qayıdaq. O iqtisadiyyata da aiddir. İstənilən bir ərazi müharibədən sonra dünyanın hər yerində bərpa olunanda birinci şərt odur ki, sual odur ki, siz bunu hansı səviyyədə bərpa eləmək istəyirsiniz? Bak, bizim kitabda o vaxt biz düşündük ki, biz standartı belə müəyyənləşdirdik özümüz. Dedik ki, ölkənin Bakı xaric əyalətlərinin orta inkişaf səviyyəsindən bir qədər mötərzədə 10% daha yüksək bir səviyyədə. Belə bir standart müəyyənləşdirmişdik və təklif elədiyimiz addımlar da bu standarta əsaslanırdı. İndi bunu cənab prezident köklü surətdə dəyişdi. Dedi ki, biz Qarabağda təkcə Azərbaycanın deyil, dünyanın ən gözəl görüşələrindən birini yaradacaq. Dedi ki, kəndlərimiz ağıllı kənd olacaq, şəhərlərimiz ağıllı şəhər olacaq. Bu tamamilə başqa bir bərpa standartıdır. Bu, hər şeyə olan tələbi dəyişir. Yola, işığa, enerjiyə, kompüterləşməyə xüsusilə, ümumiyyətcə rabitə telekommunikasiya sistemlərinə tamamilə yeni tələblər ortaya çıxarır və bunlar hamısı yenidən baxılmalıdır, yenidən düşünülməlidir, yenidən işlənməlidir. Bu, hətta ora qayıdan insanlara da yeni baxış tələb eləyir. Çünki biz indi ağıllı şəhərdən, ağıllı kənddən çox danışırıq. Amma biz bunu yadda saxlamalıyıq ki, ağıllı şəhər və ağıllı kənd ağıllı adamların yaşadığı yerdir. Və bu çox ciddi bir şərtdir. Çünki əgər orada, deyək ki, dövlət xidmətləri elektron formada internet üzərindən həyata keçiriləcəksə, göstəriləcəksə əhaliyə, əhali ən azı o elektron xidmətlərdən istifadə eləməyi bacarmalıdır. Və orada hesab olunur ki, insan məmurla praktik surətdə görüşmür, çox az görüşür. Hər şey internet üzərindən baş verir. Amma buna hazır olmaq lazımdır. Bu, xüsusi hazırlıq tələb eləyir. Bu nə deməkdir? Bu, o deməkdir ki, artıq insanların
təhsil hazırlığı, peşe hazırlığı falan, bu meselelerde bir ayrı müzakirə olunmalıdır. O cümleden köçkün aileleri üçün programlar hazırlanmalıdır. Ve ben bildiğim kadar bizim peşe təhsili üzrə agentliyimiz artık bu meselelerle çok ciddi surette məşğul. Yani büyük bir qisim sayda, büyük bir sayda problemler var ki, hamısı ciddi yanaşmalar tələb eləyir, elm tələb eləyir. Ve ister keçmiş, ister lap yaxın keçmiş, ister içinden çıxdığımız müharibə, istərsə də gələcəyə baxdıqda gördüyümüz, bizə deyir ki, elmsiz cəmiyyətin gələcəyi yoxdur. Ha. Biz faktik surətdə müharibəni də elmdən uddıq. Razıyam. Biz müharibəni daha üstün silahlarla, daha elm tutumlu silahlarla və o silahları, o silahlardan istifadə etməyi bacaran elmlilərdən, elmli zabit və əskərlərin sayəsində udduq və bir də bütün bunların hamısına elmi əsaslarla komandanlıq eləyən komandanlıq sayəsində udduq. Bunlar olmasaydı mümkün deyildi. Yəni müharibəni də elmlə udduq. Sayla udmadıq, adam sayla udmadıq, elmlə udduq. Vuruşanlarımızın elmi səviyyəsi ilə, istifadə elədikləri silahın səviyyəsi ilə və bir də onlara rəhbərlik eləyənlərin elmi səviyyəsi ilə. Elm cəmiyyətin gələcəyidir. Bu bir ayrı mövzudur, başa düşürəm. Ama bu mövzunu həmişə göz önündə saxlamaq lazım. Elə göz önündə saxlayıb başqa bir məqamı soruşmaq istəyirəm. Elmi nöqteyi nəzərdən baxanda qayıdışı işğaldan azad olunmuş ərazilərə daha necə sürətləndirmək olar? Bəli, elmi nöqteyi nəzərdən mən sizə tam razıyam. Hətta mənim gözümün qalanda belə bir təsvir yaranır ki, əgər kimsə orada böyük bir heyvandarlıqla məşğuldursa, artıq itlər yox, dronlar malqarıya, qoyun sürülərinə nəzarət eləyə bilər. Bu artıq bu da özü bir texnologiya. Smart çoban çox maraqlı səslənsə də, amma hər halda fakt faktlığında qalır. Məhz elm nöqteyi nəzərindən qayıdışı sürətləndirmək üçün daha hansı addımlar atılmalıdır? Qayıdışı sürətləndirmək indiki halda praktik sürətdə mümkün deyil. Yəni elə şeylər var ki, onlar təbii yolu ilə vaxt aparır. Onların birincisi və əsası minalardan təmizlənmədi. Yəni, orada məlum olduğu kimi tələskənliyə yol vermək olmaz. Aydındır ki, o addım-addım, metr-metr hamısı səliqə ilə təmizlənməlidir. Və nəzərdə tutmaq lazımdır ki, yaşayış məntəqələrinin təmizlənməsi bir başqa şeydir. O nisbətən balaca sahələrdir. Amma bundan sonra böyük ərazilər var. Əkin yerləri, örüş yerləri, meşələr, dağlar var. Və onlarda da təhlükə qalır. Az da olsa var və amma o təhlükədə aradan qaldırılmalıdır. Bu tip şeylərdə təəssüf ki, vaxtı sıxmaq mümkün deyil. Sonrakı işlərdə ola bilər ki, məsələn, bir qisim məsələ, problemlər var ki, onların həlli daha sürətlə gedə bilər. Məsələn, inşaat məsələləri var, infrastruktur məsələləri var. O şeylər ki, indi eləmək mümkündür, onların qabaqçadan olunmağı var. Məsələn, tutalım, normal halda düşünmək olardı ki, ərazi minalardan təmizlənsin, qutarsın, Füzulidən Şuşaya yol sonra çəkilsin. Belə düşünmək olardı. Və biz əslində o cür düşünürdük ki, əvvəl bu işlər təmizlənib, təmizlik işləri bitəcək, sonra yol çəkiləcək. Amma indi madam ki, bu yolu çəkmək imkanı var artıq, ondan sonraya saxlamayıb indi çəkmək əlbəttə qayıdışı sürətləndirir. O cümlədən tutalım, indi havalimanlarının tikilməsi, aeroportlar söhbəti var, o da qayıdış. Bunlar hamısı bütövlükdə prosesi sürətləndirən şeylərdir, addımlardır. Və mən belə hiss edirəm ki, dövlətimiz də bacardığı qədər hiss elədikcə ki, bunlar mümkündür. Mümkün olan dərəcədə bu prosesləri sürətləndirməyə çalışır. Amma ümumən repatriasiya insanların ora qayıdışı olduqca mürəkkəb bir prosesdir. O ilk baxışdan belə görünür ki, hə, köçkünlərə deyəcək ki, gəl ev tikdik, get yaşa, elə deyil əlbəttə. O qədər ağır bir şeydir ki, mən bir araşdırma apardım. Təxminən 20 nəfər tanıdığım adamlara, arasında dostlarım olmaq etibarilə, oralardan olan adamlara, Qubatlıdan, Cəbrayildən, Kəlbəcərdən, hər hansı bir tərəfdən. Xahiş elədim ki, öz kəndinizin ora köçürülməsinin ssenarisini yaz. İnanılmaz bir mənzərə əmələ gəldi. Deməli, bunun təxminən yarısı gəldi, dedi ki, yazamadım. Hamısı ağıllı adamlardır bunlar. İş adamları var, alim var aralarında. Deyim, niyə yazamadın? Dedi, çünki bu tərəfin tuturam, o tərəfi pozulur. O tərəfin tuturam, bu tərəfi bilməm, hansını əvvələ salım. Adamın yaxşı evi tikildi, köçdü, getdi ora. Harada işləyəcək. Gərək bunun bir daimi iş yeri ola, bir bəlli bir dayanıqlı maaşı ola, əmək haqqı ola ki, bu orada yaşaya bilə. Əmək haqqı olmaq üçün gərək orada bir müəssisə ola. Müəssisə olmaq üçün gərək kimsə əvvəl gedə o müəssisəni tikə.
Məhsən tikmək üçün gərək əvvəl işığı çəkilə. Yəni bunun hamısı bir-birinə o qədər bağlıdır ki, bunu planlaşdırmaq olduqca mürəkkəbdir. Amma gərək ipin harasındansa bir ucundan tutub yavaş-yavaş dartasan və bu prosesdə gedir artıq. Ən ciddi, ən vacib işlərdən biri bütün bu bərpanı düzgün proqramlaşdırmaqdır. Addımların ardıcıllığını düzgün müəyyənləşdirməkdir. Çatmaq istədiyimiz hədəfləri düzgün müəyyənləşdirməkdir. Biz orada nə qurmaq istəyirik? Sualının cavablarını dəqiq verməkdir. Suallarının, bu bir sual deyil, silsilədir. O sualların cavabını dəqiq vermək lazımdır. Bunların hamısı bir yerdə olduqca mürəkkəb bir işdir. Amma hər halda 44 gün ərzində elədiyimizin yanında ürək açan, könül oxşayan bir işdir. Keyfinlə eləyə biləcəyimiz bir işdir. Və ona görə də mən tamamilə əminəm ki, bunlar hamısı 3 ay o tərəfə, 5 ay bu tərəfə hamısı həllini tapacaq. Kitabda bir sıra məqamlar var idi. Mənə maraqlı gələn nədir? Eyni zamanda həm kitabda oxunulan, eyni zamanda bugünkü reallığa, yəni bugünkü planla paralellər aparmaq istəyirəm. İşğala qədər Qarabağdakı şəhər yaşayış məntəqələrinin heç biri sistem əmələ gətirən mərkəzə çevrilmək, hər biri daha doğrusu sistem əmələ gətirən mərkəzə çevrilmək üçün yetərli potensiala malik olmamışdı. Bu, Sovet dövrünün şəhərlərini götürür. Və belə düşünmək olar ki, artıq bu dəfəki planda konkret olaraq yaşayış məntəqələrinin şəhər ya kənd fərqlənməz. Onların hər biri konkret olaraq bir şəhər statusu qazanmalıdır, yoxsa necə? Yox, əlbəttə. Yəni, yaşayış məntəqələrinin arasında şəhər statusu da olacaq, kənd statusu, qəsəbə statusu yerlər də olacaq. Amma sistem yaradıcı şəhərlər ərazinin o yaşayış məntəqələridir ki, onların ətrafında yaranan yaşayış məntəqələrinin həyatını həm təmin edir, həm də onlardan qidalanır. Onların hamısını bir sistemə bağlayır. Hər sistemin bir əsas aparıcı nüvə elementi olmalıdır. Bu çox mühüm bir şeydir və bu halda, yalnız bu olan halda biz deyə bilirik ki, o şəhərlər sistemi və yaşayış məntəqələri sistemli şəkildə qurulubdur. Hal-hazırda Qarabağda qurulacaq şəhərlərin arasında bu rolu oynaya biləcək bir neçə şəhərlərimiz var. Əlbəttə, tutalım, aşağı yerlərdə, Aran tərəfdə Ağdam və Füzuli bu rolu oynaya bilər. O yerlərdə ki, nəzərdə tutun, o yerlərdə ki, hava limanlarının tikintisi nəzərdə tutulub, hesab eləmək olar ki, onlar sistem yaradıcı şəhərlər olacaq. Onların ətrafında artıq peyk qəsəbələr formalaşacaq, yeni tipli iş yerləri əmələ gələcək və s. Onlar hesab eləmək olar ki, sistem yaradıcı şəhərlərdir. Bir də sistem deyəndə nəyi nəzərdə tutmazdan asıldı. Əgər siz bir tərəfdən baxanda Qarabağın hamısına da bütöv bir sistem kimi baxmaq mümkündür. O halda bütün bu yaşayış məntəqələri çalın-çarpaz bir-biri ilə bağlı olmalıdır. Şəbəkə yaranır. Şəbəkə kimi olmalıdır. Və görünür ki, biz ona doğru gedəcəyik. Və bu, normal bir inkişaf yoludur. Bütün dünyada baş verən bir prosesdir. Və bir müddətdən sonra onların birləşməyi filan da baş verir hətta. Birləşməyi deyil, qovuşmağı baş verir. Bizim gözümüzün qabağında tutalım, Bakı ilə Sumqayıtın qovuşması kimi bir şeydir. O şəhərlər, yaşayış məntəqələri bir-birinə qovuşduqca daha böyük, daha urban və daha, belə demək mümkünsə, sivil ərazilərə çevrilir, yaşayış məntəqələrinə çevrilir. Mədəni mühit qat-qat daha yüksək olur və biz bu hədəfə doğru gedəcəyik, mən belə hesab edirəm ki. Vaxt çox qısa olsa da, suala qısa verib bir cavab almaq istəyirəm sizdən. Bütün bu planda hal-hazırda Qarabağda yaşayan erməniləri hansı rolda görürsünüz? Onlarla bir yerdə bu planı həyata keçirmək mümkün olacaq, onlar başa düşəcəklər vəziyyət nə yerdədir? Düzün desəm, mən indi bu saat orada yaşayan ermənilər haqqında düşünməyə həvəsim yoxdur. Orada yaşayan ermənilər formal hüquqi cəhətdən bizim ölkəmizin vətəndaşlarıdır. Hərçənd ki, orada bir Araik adında bir gədə var, hərdən sarsaqlayır. Amma ümumən, onlar bizim vətəndaşlarımızdır, formal hüquqi cəhətdən ən azı. Və vaxt gələcək ki, onlar da bu cəmiyyətə bu və ya digər formada inteqrasiya olunacaqlar. Amma bugün hələ bizim qarşımızda duran işlər başqadır. Biz bugün hələ azad elədiyimiz, tam azad eləyib qutardığımız ərazilərin bərpası ilə gərək məşğul olaq. Mənə elə gəlir ki, o biri məsələlər hətta avtomatik rejimdə həll olacaq, öz-özünə həll olacaq. Tarixə bıraxmaq lazımdır. Sadəcə biz onun ətrafını elə düzəldəcəyik ki, onlar öz-özünə həll olacaq. Mən minnətdaram sizə, Nazim mənim. Çox sağ olun. Mən sizə minnətdaram. Uğurlar. Növbəti elmi məqamları gözləyirəm. Çox sağ olun. Çox sağ olun. Bəli, hər bir
işin arkasında elim yanır. Həqiqətən də elim yanır. Hətta bax indi elementar misal çəkdik ki, bəs əgər hansısa bir çoban orada öz sürüsünə itlə yox, drone-la nəzarət eləsə, bu özü də smart kəndin bir elementidir. Və məhz bizim Qarabağa böyük qayıdışımızın arxasında mütləq elm dayanır, mütləq bilik dayanır. Və elə belə mən gedim orada yaşayım anlayışı artıq olmamalı. Çünki müharibə ilə azad elədiyimiz torpaqları biz elmlə qoruya bilərik 100 illər boyu. Salamat qalın, əsas oldu.